Noyabrın 12-sində Rusiya Hava Desant Qüvvələrinin Belarusun Qrodno vilayətində keçirilən təlimdə bədbəxt hadisə baş verib. Publika az xəbər verir ki, paraşütlə iniş zamanı 2 Rusiya hərbçisi ölüb. Rusiya Müdafiə Nazirliyi hadisə barədə məlumat yayıb. Bildirilib ki, bədbəxt hadisəyə səbəb qəfil əsən güclü külək olub. Yüksək ixtisaslı iki müqaviləli hərbçidən biri ehtiyat paraşütlə hər ikisini xilas etməyə çalışsa da paraşüt sistemi işə düşməyib və arzu olunmaz eniş olub. Hər iki hərbçi aldıqları xəsarətlərdən yerindəcə ölüb. Bəzi siyasi analitiklərin ehtimalına görə Ermənistanda Robert Koçaryan və Serj Sarkisyanın başlattığı etiraz aksiyaları məhz bu ölkənin başnaziri Nikol Paşinyanın istəyi ilə təşkil olunub. Məqsəd erməni cəmiyyətinin Azərbaycanla yekun sənədi imzalamaq istəmədiyinə dair görüntü yaratmaqdır. Yeni Sabaha danışan siyasi və hüquqi strateji araşdırmalar mərkəzinin rəhbəri Xəyal Bəşirov aksiyaları Paşinyanın sifariş verməsi fikri məntiqsiz sayır. Çünki Nikol Paşinyan növbədən kənar parlament seçkilərində qələbə qazansa da əslində erməni seçicisi ona deyil müharibəyə yox dedi. Ermənilər başa düşdülər ki, onların övladları Qarabağda ölməli deyil. Erməni cəmiyyəti anladı ki, 30 ilə yaxın bir müddətdə Qarabağdan olan cinayətkar qruplaşması üzvlərinin maraqlarına xidmət ediblər.